Salam dostlar. Tez-tez rastlaşdığımız səhvlər bölməsindən növbəti sualı izah edirəm. Half the və yaxud da half of the ifadələri. Half the-dən sonra noun gəlir, half of the-dən sonra da noun işlədilə bilər. Bu ifadələrin hər ikisi doğrudur, eyni mənanı verir. Nümunəni görürsünüz. Half the book, half of the book. Half of istifadə edərkən əsas məqam odur ki, şəxs əvəzliklərindən əvvəl of mütləq olmalıdır. Half of them, half of us. Bu kimi ifadələrə diqqət yetirirsiniz, amma half them deyə bilmərik. Yəni, təyinsiz isimlərlə of yazılmamalıdırlar. Daha sonra research, data və yaxud da datum sözləri. Research sayılmayan isimdir, uncountable-dır. Research demək olmaz. Onun əvəzinə a piece of research ifadəsini işlədəcəyik. Datum sözü tək formadadır, latın mənşəli sözlərdəndir. Data sözü isə əslində datumun cəm formasıdır, lakin müasir ingilis dilində, xüsusən informal və biznesdə ən çox həm tək, həm də cəm kimi istifadə edilə bilir. Deməli, the data-ya is də deyə bilərik, a da deyə bilərik, hər iki hal doğrudur. Videonu bəyənməyi və paylaşmağı unutmayın ki, başqaları da bundan faydalansınlar.